Qarabağ azarkeşlərinə üzücü xəbərimiz var. Qarabağ Omonia klubunu məğlub edə bilmədi. Rəqibin qırmızı vərqə almasına baxmayaraq, Qarabağ üstünlükdən yararlana bilməyib və qarşılaşma 2-2 hesabı ilə yekunlaşıb. Baş qrupunun digər qarşılaşmasında Qayrat komandasını səfərdə 2-3 hesabı ilə məğlub edən Bazel Qarabağ ilə xalını bərabərləşdirib. Ümumi göstəricilərə görə Qarabağ Bazeldən geri qaldığı üçün 2-ci pilləyə düşüb. 8-1 final mərhələsinə birbaşa yüksəlmək üçün UEFA Konferans Liqası qrup mərhələsinin sonuncu turunda Bazelin qonağı olacaq Qarabağ komandasının qələbə qazanmaqdan başqa şansı yoxdur. Ancaq bu o qədər inandırıcı görünmür. Çox güman Qarabağ qrup ikincisi kimi Avropa Liqasının qruplarında 3-cü pillədə qərarlaşmış komandaların biri ilə play-off oynamalı olacaq. Play-offda qalib gəldiyi halda 8-1 final mərhələsinə yüksələ bilər. Lakin nəzərə almaq lazımdır ki, Avropa Liqasının 3-cü pillədə qərarlaşan klublarının bir çoxu olduqca güclü klublardır. Uzun sözün qısası, Qarabağ Omonia ilə qarşılaşmada xal itirərək növbəti mərhələdəki şanslarını olduqca azaltmış oldu. Ümid edirik ki, Qarabağ növbəti maçlarda uğurlu çıxış edəcək və azarkeşlərini sevindirəcək. Videonu bəyənib şərhlər bölümündə fikirlərinizi yazmağı unutmayın. Abunə deyilsinizsə, abunə olun ki, verilişlərimizdən ən tez siz xəbərdar olun. Sağ olun, sağlıqla qalın.